Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyi tərəfindən 2022-ci ilin yanvar-sentyabr ayları ərzində 46.500 şəxsi əlillik təyin edilib. Nazirlikdən Xəzər Xəbərə verilən məlumata görə, onlardan 15.2 minə ilkin, 31.3 minə isə təkrar əlillik təyinat aparılıb. Əlliyin qiymətləndirməsi elektron sistem üzərindən Səhiyyə müəssisəsinin elektron sistemə daxil etdiyi göndərişlərdəki məlumatlar əsasında həyata keçirilir. Əlillik təyinatından sonra elektron sistem üzərindən əlilliyə görə proaktiv qaydada sosial ödənişlər təyin edilir. Əlilliyi olan şəxslər üçün aylıq olaraq ödənilən təqaüdlər. Azərbaycan Respublikasının ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərə 1-ci dərəcə əlillərə 400 manat, 2-ci dərəcə əlillərə 350 manat, 3-cü dərəcə əlillərə 300 manat təqaüd ödənilir. Hərbi xidmət vəzifələrini, xidməti vəzifələrini yerinə yetirməklə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərə 1-ci dərəcə əlillərə 400 manat, 2-ci dərəcə əlillərə 350 manat, 3-cü dərəcə əlillərə 300 manat. Böyük Vətən müharibəsi ilə əlaqədar əlilliyi müəyyən edilmiş şəxslərə 1-ci dərəcə əlillərə 400 manat, 2-ci dərəcə əlillərə 350 manat, 3-cü dərəcə əlillərə 300 manat. Çernobıl Atom Elektrik Stansiyasında hərbi xidmət ilə qədər əlilliyi müəyyən edilmiş şəxslərə 1-ci dərəcə əlilliyə görə 400 manat, 2-ci dərəcə əlilliyə görə 350 manat, 3-cü dərəcə əlilliyə görə 300 manat. 1990-cı il 20 yanvar hadisələri ilə qədər əlilliyi müəyyən edilmiş şəxslərə 1-ci dərəcə əlilliyə görə 400 manat, 2-ci dərəcə əlilliyə görə 350 manat, 3-cü dərəcə əlilliyə görə 300 manat. Ümumi səbəblərdən 1-ci dərəcə əlilliyi olan şəxslərə 130 manat, ümumi səbəbdən 1-ci dərəcə gözdən əlilliyi olan şəxslərə 210 manat aylıq olaraq təqaüd ödənilir. Ailəni təmsil edən yetkinlik yaşına çatmış və əmək qabiliyyətli şəxs, belə şəxs olmadıqda ailə üzvü olmayan himayəçi, qəyyum, köməkçi və ya vəkil edilmiş şəxs sosial yardımın alınması üçün müraciət edə bilər. Müraciət etmək üçün ailə tərkibi haqqında arayış və ailə üzvlərinin razılığı əsasında notariusdan təmsilçilik ərizəsi əldə etmək lazımdır. Növbəti addım, ünvanlı yardım alt sisteminə, yəni VEMTAS-a daxil olaraq məlumatları elektron formada doldurmaq və sonunda təsdiq etməkdir. VEMTAS tərəfindən ərizə bəyannamədə qeyd edilmiş məlumatların elektron hökumət portalı üzərindən müvafiq qurumların informasiya sistemləri və ehtiyatları ilə xüsusi proqram təminatı vasitəsilə uzlaşdırılaraq yoxlanması həyata keçirilir. Müddətlər. Sosial yardımın alınması üçün müraciətlər VEMTAS tərəfindən 15 iş günü müddətində araşdırılır və sosial yardımın təyin olunması və ya təyin olunmasından imtina edilməsi barədə müvafiq qərarlar çıxarılır. Sosial yardım onu almaq üçün müraciət edilən ayın 1-dən etibarən 1 il müddətinə təyin olunur. Sosial yardımın məbləği ailə tərəfindən ardıcıl gələn 2 ay müddətində kart hesabından götürülmədikdə VEMTAS tərəfindən sosial yardımın verilməsi dayandırılır və ailənin sosial yardım almaq hüququna təmsilçilik müraciəti əsasında yenidən baxılır. Sosial yardım təyin edildikdən sonra ailənin gəlirlərində dəyişiklik baş verdikdə sosial yardım alan ailə bu barədə elektron formada VEMTAS-a 15 iş günü müddətində məlumat verməlidir. Ünvanlı dövlət sosial yardımı haqqında qanunun 10.2-ci maddəsinin tələbi pozulduqda həmin ailə 1 il müddətində sosial yardım almaq hüququnu itirir. Aşağıdakı səbəblərdən biri olduqda sosial yardımın təyin olunmasından imtina edilir. Ərizə bəyannamədə qeyd edilmiş məlumatların yoxlanması zamanı məlumatlarda uyğunsuzluq aşkar olunduqda sosial yardım üçün müraciətin əvvəlki ardıcıl gələn 12 ay ərzində ailənin orta aylıq gəlirləri hər bir ailə üzvü üçün ehtiyac meyarlarının məcmusuna bərabər və ya ondan yuxarı olduqda, ailənin mülkiyyətində və ya istifadəsində nəqliyyat vasitəsi olduqda, ailənin əmək qabiliyyətli, işləməyən üzvü Dövlət Məşğulluq Agentliyinin struktur bölməsi tərəfindən təklif olmuş iki münasib işdən imtina etdikdə, ailənin adam başına düşən kommunal və rabitə xərclərinin cəminin orta aylıq məbləği ölkə üzrə təsdiq olunmuş yaşayış minimumunun 15%-nə bərabər və ya ondan yuxarı olduqda, ailənin mülkiyyətində müxtəlif ünvanda iki və daha çox eyni təyinatlı daşınmaz əmlak olduqda.